Başlıyor. Deməli, harita herkesin yəqin içinde karşısında bu deyəqi atıldı. Düzdür. Herkes görür haritanı. Benim asıl. Aha, başlayalım. Deməli, siz bilirsiniz ki, dünya təsərrüfatının coğrafyasının artıq yeni, belə deyək, modeli formalaşıb. Dünya təsərrüfatının coğrafi modeli özü tədricən, təbii ki, mürəkkəbləşir və təbii ki, ən əsas da mənzərəsini dəyişir, belə deyək. Bu gün, belə deyək də, bizlərə məlum olan, belə deyək də, bəşəriyyətin, eləcə də hər bir ölkənin tərəqqisi, eyni zamanda da ölkələr arasındakı nüfuzu onun hərbi gücü ilə, hansı ki biz orada əsas faktlar saymışdıq, yəni geosiyasətdə. İqtisadi güc, hərbi güc, həmçinin təbii resurslar. Artıq hərbi güc nisbətən ikinci plana keçir. İqtisadi potensial təbii ki ön plana çıxır ölkələrdə. Xüsusən də dünya lideri olan ABŞ, biz Yaponiya, Almaniya kimi ölkələri misal göstərə bilərik. Və ən əsas başlıca səbəblərdən biri də biz deyirik ki, hazırda bəşəriyyət siyasi olaraq həmçinin lokal və hərbi səbəblərdən daha çox ayrı-ayrı ölkələr və regionların belə deyək ki, sosial-iqtisadi vəziyyətlərinin ağırlaşması yüzünden yaranan narazılıqların partlayışını insanlar narahat edir. Növbət hardan gelir? Afrikadan. Bilirsiniz ki, burada ciddi şəkildə əmək ehtiyatlarının işsizlik problemi var. Yoldaşlar, bu problemin həll edilməsində təbii ki, müxtəlif yollar mövcuddur. Xüsusən də əmək ümumilikdə təsərrüfat sahələrini inkişaf etdirmək başlıca yollardan hesab olunur. Yadda saxlayaq ki, biz qeyd edəcəyik ki, inkişaf etmiş ölkələrin daxilində ümumiyyətlə bu proseslər təkcə inkişaf etmiş ölkələrin yox, inkişaf etməkdə olan ölkələrin də daxilində baş verir və ən əsası da siz bilməlisiniz ki, texnoloji inqilab dünyanın ayrı-ayrı regionlarında, həmçinin də yeni sənaye ölkələrinin sayının, belə deyək ki, artmasında öz əksini tapır. Məsələn, bugünkü gün Türkiyəni, Argentinanı, Braziliya və Meksikanın adını çəkə bilər. Təbii ki, bu gün dünya ölkələrinin qarşılıqlı asılılığı şəraitində inkişaf etmiş ölkələr geri qalmış inkişaf etməkdə olan ölkələrdən heç bir sədd ilə ayrılmağa qadir deyil. Amma belə deyək ki, qərb ölkələri özlərinin sabit inkişafı və sakit həyatı üçün inkişaf etməkdə olan ölkələrin də problemlərin həll edilməsinə çalışırlar. Çünki bir növ iqtisadiyyat artıq bütün dünya üzrə asılı xarakter alıb. İnkişaf etmiş ölkələr bilirsiniz ki, xam mal ehtiyatları ilə zəif təmin olunur. Bu ehtiyatların böyük bir qismini inkişaf etməkdə olan ölkələrdən tədarük edir. Ona görə də qarşılıqlı əlaqə vacibdir və inkişaf etmiş ölkələr belə deyək ki, bazar iqtisadiyyatına malik olan ölkələrin qarşısında bütövlükdə planetimizin iqtisadi inkişafı və ətraf mühitin mühafizəsi kimi mühim vəzifələr dururdu. Və ən əsas da dünya təsərrüfatının coğrafyasının yeni modeli biz qeyd edəcəyik ki, dünya təsərrüfatının coğrafyasının belə deyək, yeni modeli beynəlxalq münasibətlərin gələcək inkişafını müəyyən edən başlıca amil hesab olunur. Avropa İttifaqı son illər Şərqi Avropada iqtisadi vəziyyətin sabitləşməsi, həmçinin də bazar təsərrüfatına keçid dövründə meydana çıxan çətinliklərin azaldılması, həm də Qərbi və Şərqi Avropaya inteqrasiya kimi mühüm vəzifələri öz üzərinə götürüb və bu vəzifəni biz qeyd edəcəyik həyata keçirmək üçün Qərbdən olduqca böyük maliyyə və texniki resurslar Şərqi Avropaya, o cümlədən də Respublikamıza və üçüncü dünya ölkələrinə yönəldilir. Yəni Respublikamıza qoyulan investisiyalar da məlumdur. Biz SSR-nin tərkibindən çıxandan sonra 94-cü ildəki əsrin müqaviləsi layihəsi ilə Azərbaycanın mineral resurslarının mənimsənilməsi naminə olunan əməkdaşlıqlardan söhbət gedir. Bütün bunları biz nəzərə alsaq, dünyada yeni iqtisadi qaydaların formalaşmasında ilk addımlar hesab etmək olardı bunları. Yeni modellərdə, belə deyək, gələcək yaxşılaşdırmanın əsasən aşağıdakı göstəricilərini biz qeyd edəcəyik. İndi mən sizə qeyd edəcəm bunları. Birincisi, burada biz təbii ki, milli təsərrüfatların təcrid olunmasına təsir edən amillərin aradan qaldırılmasıdır. Burada ən əsas məsələ ideologiyanın, dini fundamentalizmini və hərbi millətçilik və s. kimi amillərdir buna mane olanlar. İkincisi, siz bilirsiniz ki, iqtisadiyyatda bazar modelinin qloballaşdırılmasıdır. Üçüncü, ekoloji təhlükəsizlik və doğum üzərində nəzarətin həyata keçirilməsidir. Bilirsiniz, intensiv təbii artım əmək ehtiyatlarının sayını artırır və gələcəkdə ciddi sıxıntılar yarada bilər. Həmçinin dördüncü biz qeyd eləyəcəyik ki, Qərb və qeyri-Qərb ölkələri arasında iqtisadi və mədəni inkişaf səviyyəsində mövzu olan
dərin fərqlərin aradan qaldırılması və beşinci, qərb və qərb ölkələrində dövlətlərarası etnik və sosial münasibətlərin tənzimlənməsi və sonuncu, ekoloji cəhətdən balanslaşdırılmış ümumdünya inkişafının müəyyən edilməsindən asılıdır. Yoldaşlar, siz bilirsiniz ki, problemler olduqca ciddidir. Əgər şərtlər yerinə yetirilməsə, təbii ki, dünya təsərrüfatının, coğrafyasının yeni modelinin yaradılması üzrə atılan addımlar heç ola bilər. Və 21-ci əsrin birinci 10 illiyində coğrafya əmək bölgüsünü daha da dərinləşəcək və dünya təsərrüfatının yeni dəyişikliklər baş təbii ki, verdi. Hansı ki, bura biz deyəcəyik ki, İngilis və Yapon, belə deyək ki, iqtisadçılarının proqnozlarına görə 21-ci əsrin birinci rübündə dünya təsərrüfatının 3 nəhəng regionda, yəni Qərbi Avropa, eyniylə Şimali Amerika və Şərqi Asiyada formalaşacaq. Artıq bu dövrdə Avropanın Qərb və bir də biz qeyd eləyəcəyik ki, Şərq hissələri vahid iqtisadi ittifaqda birləşirlər. Bilirsiniz ki, Şərqi Asiya dünyanın başlıca sənaye regionuna çevrilib, Çin isə ənəri sənaye dövlətinə çevrilib. Çünki 2015-dən bəri bilirsiniz ki, ölkədə xüsusi model tətbiq olunur. İnkişaf etmiş ölkələr bu ölkələrdə öz müəssisələrini tikməyə maraqlı olurlar. Bunun səbəbi Çin dövlətinin də əmək ehtiyatlarının bolluğu, ucuz işçi qüvvəsinə səbəb olur və eyni zamanda xammalın bolluğu məhsulun istehsalına çəkilən xərcləri, yəni məhsulun maliyyə dəyərini aşağı salmağa imkan verir. Ona görə də şirkətlər maraqlıdır ki, Çini bir emalatxana kimi dünyada istifadəyə eləsinlər. Eyni zamanda yoldaşlar, Yapon kapitalı bildiyiniz kimi kütləvi surətdə xarici axın eləyir. Nəinki köhnə, həm də yeni dünyada, xüsusən də Amerika qitəsində istehsal gücünün əhəmiyyətli hissəsini nəzarət etməyə imkan verir. Və siz bilirsiniz ki, dünya təsərrüfatının belə üç qütblü belə deyək, sistemdə bir sıra regionlarda sosial iqtisadi inkişafın daha aşağı səviyyəsi və region daxili inteqrasiya prosesinə daha aşağı dərəcəsi ilə fərqlənməsinə səbəb olur. Siz bilirsiniz, bunlara ilk növbədə biz Afrikanı deyəcəyik, Cənubi Asiya ölkələrini deyəcəyik, Mərkəzi və Cənubi Amerika deyəcəyik. Həm də keçmiş MDB-dən danışacaq ki, SSR-dən ayrılmış ölkələrdir. Yoldaşlar, dünya təsərrüfatının strukturuna, elmi texniki inqilabın təsirinə gəlin nəzər yetirək, eti bura necə təsir elədi fikir versək. Ümumiyyətlə, elmi texniki inqilab anlayışı nədir? Siz bilirsiniz ki, bəşəriyyətin inkişafı elmi texniki tərəqqi ilə sıx əlaqədardır və elmi texniki tərəqqi özü fasiləsiz prosesdir. Yəni siz bilirsiniz ki, artıq məlum olan texnika və texnologiya iki yolla, təkamül yolu ilə tədricən təkmilləşdirilir. Təkamül yolu ilə. Təkmilləşdirilmə təkamüldür. Bu tərəqqi prosesi 18-19-cu əsrlərdə sənaye inqilabı ilə baş vermişdir. Yeni bir sıra ölkələr əl əməyindən maşınlı iri sənayeyə keçmişdilər və ən əsas məsələlərdən biri də elmi texniki tərəqqidən fərqli olaraq elmi texniki inqilab dövründə elm və texnikanın inkişafında əsaslı dəyişikliyi baş verdi. Keyfiyyət sıçrayışı baş verdi. Elmi texniki inqilabın başlanğıcı təxminən 20-ci əsrin ortalarına, yəni 1950-ci illərə təsadüf edir. İkinci Dünya Müharibəsi illərində, yoldaşlar, siz bilirsiniz ki, hərbi texniki inqilab baş verdi. Hərbi texniki inqilab, xüsusən 1945-ci ildə. Burada ən vacib məsələlərdən biri Yaponiyada, hansı ki Xiroşimada atom bombasının partladılması elmi texniki inqilabın başlanğıcından xəbər verirdi. Bunun adı biz adlandırdıq hərbi texniki inqilabı idi. Hal-hazırda isə elmi texniki inqilabın sonrakı inkişaf mərhələsində yaşayırıq biz. Keçən əsrin axırlarından başlanan elmi texniki inqilabın ikinci mərhələsi. Yəni, söhbət burada nədən gedir? Belə deyək ki, baxın, keçən əsr dediyimiz 20-ci əsrin belə deyək, ikinci yarısında, keçən əsrin axırlarında başlanan, yəni təxminən 80-90-cı illərdən başlanan elmi texniki ikinci mərhələsi. Buna biz deyəcəyik mikroelektronika inqilabı. Bu inqilabda təbii ki, elm tutumlu sahələrin inkişafı ilə bağlı olaraq əsasən də inkişaf etmiş ölkələrin yüksək səviyyədə yerləşən, yüksək pülləsində duran ölkələr üstünlük təşkil edirlər. Mikroelektronika inqilabının başlıca nəticəsi insan fəaliyyətinin bütün sahələrinin bilirsiniz ki, kompüterləşməsidir. Və kompüterləşdirilmənin hesabına da bilirsiniz artıq ixtisaslı kadrlara tələbat artır, fəaliyyət qüvvəsinə olan tələbat sürətlə azalır. Və biz hal-hazırda elmi texniki tərəqqinin səciyyəvi əlamətlərindən bəhs edəcəyik. Elmi texniki tərəqqinin səciyyəvi əlamətləri odur ki, birincisi müasir elmi texniki tərəqqinin 5 səciyyəvi əlaməti var. Onlar hansılardır? Deməli, birincisi insan fəaliyyətinin bütün sahələrini, müxtəlif dərəcədə olsa da bütün ölkələri əhatə etməsidir.
Məsələn, müasir elmi texnik inqilabının bir çox simvolu var. Məsələn, atom elektrik stansiyaları, elektron hesablayıcı maşınlar, kosmik gəmilər, televizor istehsalı vəs. Yoldaşlar, bu sənaye çevrilişi yalnız Avropanın bir sıra ölkələrində sənayeyə, nəqliyyata və rabitəyə toxunmuşdu və onun başlıca simvolu buxar maşını idi. Buxar maşını. İkincisi, dərininə biz deyəcəyik inkişaf. Burada dərininə inkişafda söhbət nədən gedir? Canlı hüceyrələrə toxunuş və kosmosa çıxış. Bu oldu dərininə inkişaf. Elmi texniki tərəqqi, üçüncü proses elmi texniki tərəqqinin olduqca sürətlənməsi. Dördüncüsü, istehsal prosesində zehni əməyin əhəmiyyətini qaldırması. Yəni, zehni əməyə daha çox üstünlük verilməsi. İşçi qüvvəsi, fəaliyyət qüvvəsinin rolunun azalması. Və beşinci, elmin istehsal prosesinin tərkib hissəsinə, ən əsası da belə deyək ki, məhsullar qüvvələrə çevrilməsidir. Regionlar olaraq gördüyünüz kimi üç regionu, Şimali Amerika, Qərbi Avropa və Şərqi Asiyanı biz adını seçdik. Və elmi texniki tərəqqinin tərkib hissələri. Elmi texniki tərəqqinin dörd tərkib hissəsi var. Onlardan birincisi elm, ikincisi texnika və texnologiya, üçüncüsü istehsal və dördüncüsü idarə etmədir. Yoldaşlar, birinci biz elmdən danışanda siz bilirsiniz ki, müasir elm texnikanın inkişafını neyini sürətləndirir? Bu sahədə insan, belə deyək, kəmiyyətinə yox, daha çox işçi keyfiyyətinə önəm verən, ixtisasının artırmasına önəm verən, insan kapitalına qoyulan sərmayəsi ən çox olan ölkələrdən söhbət gedir. Məsələn, o sırada biz Yaponiyanın adını seçə bilərik. Yoldaşlar, siz bilirsiniz ki, müasir elm texnikanın inkişafını sürətləndirir və təhsil, elm və istehsal sistemi yaranır. Təbii ki, böyük elm müasir təhsil sistemi olmadan yarana bilməz. Məsələn, Yaponiyada biz dedik ki, elmi texniki inqilabın maliyyətləri bilavasitə təhsil sisteminə sərf edilən böyük vəsaitlə əlaqədardır. Yoldaşlar, insan fəaliyyətinin müxtəlif sahələri inkişafa getdikcə daha çox elmi tədqiqat işləri. Həmçinin də biz qeyd eləyəcəyik ki, daha çox təcrübə və konstruksiya işlərinə önəm verilir. Burada elmi tədqiqat və təcrübə konstruksiya işlərinə çəkilən xərclər həddən artıq çox olur. Söhbət kimdən gedir? Yaponlardan. Yoldaşlar, bu xərclər elm tutumlu sahələrin çoxalması nəticəsində artır. İnkişaf etmiş ölkələrdə elmə sərf olunan vəsait adətən illik gəlirin, yadda saxlayaq bunu, illik gəlirin 2-3 faizini təşkil edir. Yəni bu kifayət qədər böyük məbləğdir. İnkişafda olan ölkələrdə, o cümlədən də bizim ölkəmizdə belə deyək ki, hələ ki elmi texniki tərəqqi və konstruksiya işlərinə sərf olunan vəsait inkişaf etmiş belə deyək ölkələrlə müqayisədə azdır. Və respublikamızın istehsalının bir sıra texniki səviyyəsinin göstəricilərinə görə digər inkişaf etmiş ölkələrdən geri qalır. Və müasir dövrdə ölkəmizin iqtisadiyyatını elmi texniki tərəqqinin, belə deyək, inqilabın tələbləri səviyyəsinə qaldırmaq üçün iki şey, elm, eyni zamanda da elmin hesabına texnikanın inkişafı sayəsində qəti tədbirlər görülməsi vacib hesab olunurdu. Və elmi texniki inqilabın ikinci tərkib hissəsi biz qeyd eləyəcəyik ki, bura aiddir texnika və texnologiya. Yoldaşlar, texnika və texnologiya dedikdə biz nə başa düşəcəyik? Yeni texnika və texnologiyanın istifadə edilməsində başlıca məqsəd nədən ibarətdir? Ən başlıcası istehsalın faydalılığının yüksəldilməsi. Söhbət nədən gedir? Bu müasir texnologiyalar həm mineral xammaldan qənaətlə istifadə edilməsinə, həm də yoldaşlar ətraf mühitin qorunub saxlanılmasına xidmət edir. Çünki həm az tullantılı maddə, belə deyim, avadanlıqlardır, həm də müasir avadanlıqlar olduğu üçün istehsal olunan məhsul daha ucuz qiymətə və daha keyfiyyətli əmələ gəlir. Və bu da deyir ki, məhsulun maya dəyəri nə olur? Ucuzlaşır. Yoldaşlar, müasir texnoloji tərəqqinin sürətlənməsinin nəticəsində sənayeləşdirilmiş ölkələri sarsılır. Dünya bazarında rəqabətin amiranə tələbini nəzərə alaraq bu ölkələri istehsala daima yeni texnologiya tətbiq etməyə məcbur olurlar. İstehsal nədir? Yəni elmi texniki tərəqqinin, yəni inqilabın belə deyək, elm və texnika və texnologiyadan sonrakı istehsal prosesi nədir? İstehsal özü elmi texniki inqilab dövründə altı başlıca istiqamətdə inkişaf edir. Bu istiqamətlərdən birinin adı kompüterləşmədir, birincisi. Yəni buradan söhbət nədən gedir? Əlbəttə insan fəaliyyətinin təsərrüfat baxımından bütün sahələri kompüterlərlə təchiz edilir. Avtomatlaşdırılma nədir? Avtomatlaşdırılma. Siz bilirsiniz ki, dünya sənayesində həqiqətən inqilabi dəyişikliklər baş verir. Bu da istehsal prosesində mexatronikanın, yəni
kompleks avtomatlaştırılmanın tətbiqinə imkan veren mexanika ilə elektronikanın birləşməsi. Dolayısıyla geniş tətbiqinə əsaslanan yenidən sənayeləşdirilmə adı alıb. Dünyada getdikcə çox adamsız zavodlar meydana çıxır. Xüsusən də Qərbi Avropada. Söhbət nədən gedir? Adamsız zavodlar meydana çıxır və bununla da mexatronika nəinki istehsala, həm də müəssisənin idarə edilməsinə tətbiq edilir. Proqramlı idarə etmə, dəzgahların sənaye robotları ilə birləşməsi, istehsalın tam avtomatlaşdırılması, əmək məhsuldarlığının artırılması, əvvəlki, məsələn, canlı işçi qüvvəsi ilə müqayisədə 10 dəfələrlə daha çox məhsul istehsal olunur, yadda saxlayaq. Məhsulun keyfiyyətinin yaxşılaşdırılması üçün şərait yaradır. Və dünyada avtomat zavodların sayının az olmasına baxmayaraq, gələcəkdə belə zavodlar sürətlə, dediyi kimi, artır, artacaq da. Dünyanın sənaye parkında ən müxtəlif profilli sənaye robotlarının sayına görə birinci ölkə Yaponiyadır. İkinci ölkə Amerika Birləşmiş Ştatlarıdır. Üçüncü ölkə Qərbi Avropada Almanya Federativ Respublikasıdır. Bunu da yadda saxlayaq. Energetika təsərrüfatında dəyişiklik istehsalın üçüncü tərkib hissəsidir. Energetika təsərrüfatındakı dəyişiklikləri izah edirəm. Dolayısıyla bu təsərrüfatda baş verən təkamül, inkişafı ənənəvi yanacaq energetika balansının strukturunun dəyişilməsiylə və qənaət də istifadə edilməsi aiddir. Söhbət nədən gedir? Dolayısıyla siz bilirsiniz ki, prinsip etibariyle yeni enerji mənbələrindən, alternatif enerji mənbələrindən, belə deyim, istifadə etməklə dünya energetikası həqiqi inqilabi dönüş baş verir. Söhbət nədən gedir? Yeni enerji mənbələri arasında birinci yeri atom energetikası tuturdu, amma hal-hazırda günəş elektrik stansiyaları ön plandadır. Bunu yadda saxlayaq. Bunlar alternatif enerji mənbələridir və bunlar ətraf mühiti çirkləndirmir biz dedik. Və tükənməz enerji mənbələridir. Dördüncü, kimya sənayesində yeni materialların istehsalı. Deyəcəksiniz, müəllim, bu nə işə yarayır? Bildiyimiz kimi, elmi texniki inqilab şəraitində belə deyək, material və enerji tutumlu təsərrüfat sahələri azaldılır. Və əsasən materialları süni materiallara əvəzləyir. Yəni, eti şəraitində ilkin materialların xassələrinə tələbat kəskin sürətdə belə deyək ki, artır. Hərbi sənayedə, kosmik texnikada və s. Dolayısıyla siz bilirsiniz ki, təbiətdə olan maddələr artıq bəşəriyyəti qane edə bilməz. Bu da istənilən xassələrlə süni materialların istehsalının, bura aid yarımkeçicilər, keramika materialları, optik liflər əhəmiyyəti daha da yüksəlir. Dolayısıyla siz bilirsiniz ki, təbii maddələrin istifadəsində süni yaradılan materiallara keçid elmi texnikin ən mühüm nailiyyətlərindən biridir. Çünki süni materialların hammal bazası tükənməz hesab olunur. Biotexnologiyanın sürətli inkişafı. Söhbət nədən gedir? Beşinci tərkib hissə. Yəni istehsalın beşinci tərkib hissəsi budur. Biotexnologiyanın sürətli inkişafı nəyə səbəb olacaq ölkələr üzrə? 21-ci əsrdə biotexnologiya əsri kimi qiymətləndirmək mümkündür. İstehsalın xarakterində əsaslı sürətdə dəyişiklik eləyir. İndi dünyada bilirsiniz ki, dünya bazarında biotexnologiya məhsullarından olan yeni dərman növlərinin sayı və həcmi getdikcə artır. İkinci iş isə seleksiya və gen mühəndisliyidir. Yeni metodları kənd təsərrüfatında məhsuldarlığı artırmağa, həmçinin də məhsuldarlığı artırmaqla bərabər, yoldaşlar, biz qeyd eləyəcəyik ki, həm mal, və quş cinslərinin yaxşılaşdırılması imkan verir. Bio və elektron texnologiyasının vəhdəti yeni texnoloji əsrdə sırayış edəcək. Bu sahədə biz bilirik ki, yenə Yaponiya həyata keçirilən bioelektronika layihəsi xüsusi maraq doğurur. Dolayısıyla kosmikləşmə artıq istehsalın 6-cı mərhələsidir. Biz burada nədən danışacağıq? Kosmik tədqiqatlar və milyard dollarlarla qiymətləndirilən kosmik xidmət bazarında məhsulların ən mənfəətli təsərrüfat sahəsinə çevrilmişdir. Əl telefonlarını, məsələn, biz yadımıza sala bilərik. Dolayısıyla siz bilirsiniz ki, müasir dövrdə demək olar ki, bütün ölkələrin iqtisadi fəaliyyəti televiziya, meteoroloji, naviqasiya, rabitə və başqa peyklərlə əlaqədardır. Məlumat, energetika, səhiyyə problemlərinin əlində gələcək kosmik sənayeləşdirmənin imkanları olduqca biz qeyd edəcəyik ki, böyüdür və bu da elmin sonrakı inkişafına olduqca böyük təsir edir. Dolayısıyla aerokosmik sənayedə dünya lideri Amerika Birləşmiş Ştatları birinci yeri tutur. Lakin böyük vəsait və elmi potensial tələb edən kosmik tədqiqatlara bu sahədə qabaqcıl ölkələrin birgə fəaliyyətini tələb edir. Məsələn, Qərbi Avropa texnoloji, belə deyək, inkişafın başlıca istiqamətlərində, o cümlədən də aerokosmik, biotexnologiya, elektron yeni materialların əldə edilməsi və informatika sayəsində dünya liderlərindəndir.
Bura biz Amerika Birleşmiş Ştatları, bura biz Yaponiyanı, qeyd edəcəyik ki, onlar artıq geri qalırlar Qərbi Avropa ölkələrində. 21-ci əsrdə bu sahədə öz mövqeyini möhkəmləndirmək məqsədi Avropalılar Avropa Birliyi çərçivəsində güclərini birləşdirirlər. Buna deyirlər Avropada həm Avropa İqtisadi Birliyi ittifaqı, həm də Avropada İqtisadi və Valyuta Birliyi, vahid valyutadan istifadə. İdarə etməyə gələndə, müasir dövrdə idarə etmədə fərqlər necədir? İdarə etmə istehsal və istehlakın faydalılığının yüksəldilməsində getdikcə böyük rol oynayır. Əvvəllər olduğu kimi indi gözyarı idarə etmə mümkün deyil. Niyə mümkün deyil? İdarə etmə mürəkkəbləşib. Və xüsusi hazırlıq, bir də yoldaşlar, məlumat, maşınlı telefaks və s. tələb edir. Yəni, informasiyanın toplanması, verilməsi və işlənməsi maddi istehsalın bir sahəsinə çevrilib ayrıca. Mürəkkəb təsərrüfatın kibernetika elmi, elektron hesablayıcı maşınlar və başqa müasir məlumatlar maşınları olmadan idarə etmək qeyri mümkün hala gəlib. Buna görə də mikroelektronikanın tətbiqinə əsaslanan avtomatlaşdırılma nəinki fiziki əmək sahəsinə, yəni işçi qüvvəsinə müdaxilə edib, həm də intellektual fəaliyyətə, elmə, təhsilə, maliyyə əməliyyatına, xidmət və belə deyək, məişət sahəsinə daxil olur. Və bu da olduqca böyük məlumatları yığan və təhlili edən idarə etmənin avtomatlaşdırılmış sistemini yaradır və müxtəlif məlumat texnikasının istehsalı və bu texnikaya xidmət yeni mütəxəssislərin, xüsusən də bura biz proqramist dediyimiz şəxslər, yəni proqram hazırlayanlar, operatorlar və s. meydana gəlməsinə səbəb olur. Və ETİ-nin dünya təsərrüfatının həm sahəvi, həm də ərazi strukturuna təsirindən biz danışacağıq indi. 20-ci əsrdə dünya təsərrüfatının artım sürəti yüksək olur. 1945-ci və 2000-ci illər ərzində dünyada ümumi milli məhsul 8 dəfədən, əhalinin hər nəfərinə düşən ümumi milli məhsul isə 3,5 dəfədən çox artıb. Dolayısıyla bu artımı biz elmi texniki inqilabda daha da sürətləndirmiş və təsərrüfatın yeni strukturunun formalaşmasına təsir etmişdir. Əvvəl bilirsiniz ki, istehsal və qeyri-istehsal dairə arasında nisbət dəyişikliyindən görmək olar bunu. Dünya iqtisadiyyatında qeyri-istehsal sahələrinin payı getdikcə artır. İndi bu sahədə dünyada fəal əhalinin 1/3-dən artığı çalışır və maddi nemətlər istehsalının avtomatlaşdırılması ilə əlaqədar olaraq işçi qüvvəsinin bir hissəsi bu sahədən artıq çıxmalı olur. Digər tərəfdən isə elmi texniki tədqiqat və təcrübə konstruksiya işlərində ümumiyyətlə əhalinin əqli inkişaf səviyyəsinin yüksəldilməsi sahələrində orta, ali məktəblər, nəşriyyat fəaliyyəti, radio və televiziya, xidmət sahəsində çalışanlara tələbat artır. İnformasiya texnologiyasının, belə deyək, qlobal iqtisadi sistemin bütün sahələrinə tətbiq edilməsi sayəsində iqtisadiyyat getdikcə maddilikdən qeyri-maddiliyə çevrilir. Bu da 20-ci əsrin axırlarında post industrial cəmiyyətin yaxud informasiya iqtisadiyyatının yaranması səbəb olmuşdur. Cəmiyyət hər gün milyard dollarla hesablanan ticarət və iqtisadi, maliyyə və digər pul əməliyyatları həyata keçirir. Bütün bunları biz dedikdə bu bizə əsas verir ki, artıq digər sivilizasiyada, yəni informasiya sivilizasiyası dövründə yaşayırıq. Yoldaşlar, ikinci belə bir şey deyəcək ki, ikinci maddi nemətlər istehsalında özünün strukturuna böyük dəyişiklik baş verib. Bu sahədə kənd təsərrüfatının payı azalır. Sənayenin payı isə artır. Üçüncü nədir? Üçüncü ondan ibarətdir ki, sənaye, kənd təsərrüfatı, nəqliyyat, o cümlədən qeyri-istehsal sahəsi daxilində nisbət dəyişikliyi baş verir. Sənayenin strukturunun özündə baş verən vəziyyət budur ki, hasilat sənayesinin payı azalır. Hasilat sənaye payının azalmasına həm enerji və material tutumlu istehsalın xüsusi azalması ilə, həm də süni xammallar bayaq dediyimiz kimi istehsal prosesində getdikcə çox istifadə edilməsi ilə izah olunur. Qardaşlar, sənayenin strukturunda daha mühüm dəyişikliyi baş verir. Bu, elmi texniki tərəqqinin əsasını təşkil edən sahələrin payının artmasında əks olunur. Keçən dərsimizdə də biz bu haqda danışmışdıq. Əvvəllər toxuculuq əsri, polad əsri, bundan avtomobil əsri barədə danışılırdısa, indi bilirsiniz ki, mikroelektronika əsri, kompüter əsri, həmçinin yoldaşlar, bio, belə deyək də, elektronika əsri, kosmik əsri barədə danışılır. Və bunu biz yadda saxlayaq ki, kənd təsərrüfatının strukturunda isə xüsusi bir dəyişikliyi var, xüsusilə də inkişaf etmiş ölkələrdə. Söhbət nədən gelir? Gəlin ona nəzər yetirək. Kənd təsərrüfatının strukturunda heyvandarlığın, xüsusilə də sənaye metodlarına əsaslanan sahələrin, bura nə aiddir? Broiler təsərrüfatının payı artır. Yoldaşlar, əkinçilikdə daha qiymətli taxıl və texniki bitkilər, eyni zamanda tərəvəzin, meyvələrin əkin sayısı və yığımı artır. Nəqliyyatın müasir növləri,
Burada biz neden danışacağız? Hava ve boru kəməri nəqliyyatı daha geniş istifadə edilir. İnkişaf etmiş ölkələrin xarici ticarətində daha elim tutumlu məhsulların payı getdikcə böyük rol oynayır. Və siz bilirsiniz ki, müasir iqtisadi fəaliyyətdə çeviklik ilə birlikdə dəqiq və tam informasiya müvəffəqiyyətin başlıca şərtidir. Yolaşar, sürətlə dəyişən dünyada qələbə iki gedən və yaxşı məlumatlanan ölkələrdədir. Və yaxud belə deyək də, gələcək barədə məlumat və duyğu hakimiyyəti deməkdir. Geniş yayılan bu fikirlə razılaşmamaq olmaz. Siz yadda saxlayın ki, iqtisadiyyat əvvəlcədən təxminlərlə idarə olunur. Elmi texniki inqilabın təsərrüfatın ərazi strukturuna təsirinə gələndə, müasir dünyada təsərrüfatın, belə deyək də, coğrafi mənzərəsinin formalaşması, tarix boyu iqtisadi, sosial, həmçinin təbii və siyasi başqa amillərin təsirində yaranıb. Elmi texniki inqilab dövründə məhsuldar qüvvələrin yerləşdirilməsinə təsir edən ənənəvi amillərin rolu dəyişmiş və yeni amillər əmələ gəlib. Bunlar nələrdir? Müasir dünya təsərrüfatının coğrafi mənzərəsi dəyişdirir. Planetimizin ərazisində sənaye olmayan ağ ləkələr azalır. Və ərazi amili. Bilirsiniz ki, ərazinin böyüklüyü, təbii resursların zənginliyi və müxtəlifliyi məhsuldar qüvvənin yerləşdirilməsini mürəkkəbləşdirir. İlk növbədə bu dünyanın 7 nəhəng ölkəsinə, Rusiya və başqalarına, Rusiya, Kanada, Çin, ABŞ, Braziliya, Argentina və Hindistana aid. İqtisadi coğrafi mövqe amili. Artıq siz bilirsiniz ki, yüksək sosial iqtisadi inkişaf səviyyə, belə deyim, inkişaf səviyyəli ölkələr özünün iqtisadi inkişafını ləngidən coğrafi mövqeyin və əlverişsiz xüsusiyyətlərini aradan kaldırırlar. Ümumiyyətlə biz burada belə bir fikir deyəcəyik ki, ayrı-ayrı ölkə və bölgələrə coğrafi mövqeyə əhəmiyyətli təsir göstərir. Məsələn, Singapurun bilirsiniz ki, inkişaf etmiş ölkə sırasına çıxması bu ölkənin Avropa və yaxın belə deyək şərqdən Yaponiyaya gedən dəniz yollarındakı qovşaq mövqeyi mühüm rol oynayıb. Baxın burada Malakka boğazında. ASEAN ölkələrinin, yəni Cənub-Şərqi Asiya, Myanmar, Tayland, Laos, Vyetnam, Kamboca, Malayziya, İndoneziya, Brüney və Filippin, eyni zamanda Timor-Leste, Şərqi Timor dövləti, Koreya Respublikasının, söhbət Cənubi Koreyadan gelir və Tayvanın, baxın bu isə Tayvan adasının, sürətli inkişafına Yaponiyaya qonşuluq mövqeyi və dostluq münasibəti, Yapon kaskadı da deyilər bunlara, əhəmiyyətli təsir edib. Elmi texniki inqilab dövründə dəniz sahil mövqeyin rolu daha da artıb. 20-ci əsrin ortalarından başlayaraq dünyada bir çox ölkələrində, xüsusilə də Qərbi Avropanın ölkələrində, belə deyək ki, Yaponiyada, üzr istəyirəm, bir saniyə olur. Aha. Deməli belə. Elmi texniki inqilab dövründə dəniz sahili mövqeyin rolu daha da artır. Bunun səbəbi var. Məsələn, inkişaf etmiş ölkələr düşünün. Bunların mineral xammal ehtiyatları tükənib, onlar xammalı gətirib sahildəcə elman edib satırlar. Çünki onu təzədən sahilə gətirəndən sonra ölkənin daxili rayonlarına aparmaq əlavə maliyyə vəsaiti deməkdir. 20-ci əsrin ortalarından başlayıb dünyanın bir çox ölkələrində, xüsusilə də biz dedik Qərbi Avropa ölkələrində, Yaponiya və Amerika Birləşmiş Ştatlarında məhsuldar qüvvələrin yerləşdirilməsi daha çox dəniz sahilinə meyillidir. Bu ilk növbədə dedik ki, idxal xammal və yanacağa səmtləşmə ilə izah olunur. Yəni onu təzədən daxili ərazilərə aparmaq ehtiyac duyulur. Təbii resurs amilinə gəlincə, söhbət burada nədən gedəcək? Yolaşıq, 19-cu əsrin axırları və 20-ci əsrin əvvəllərində sənayenin yerləşdirilməsi faydalı qazıntılar güclü təsir edirdisə, İngiltərənin məsələn Midland və başqa kömür hövzələri 19-cu əsrdə sənaye çevrilişinin özəyi olmuşdur. Ural, Kuznetsk kömür hövzələri Rusiyanın, Donetsk Ukraynanın, Abşeron nefti Azərbaycanın sənayeləşməsində biz qeyd eləyəcəyik ki, ilk baza olmuşdur. Rur və Saar hövzələrinə gəlincə, Rur və Saar hövzələrinə gəlincə, onlar Almaniya üçün əsas xammal ehtiyatları idi. Yuxarı Sileziya yatağı Polşa üçün ən güclü sənaye mərkəzinə çevrilmişdi. Appalaç dağlarının kömür hövzəsi və Böyük Göllər regionunun, belə deyək, dəmir filizi yataqlarının hesabına ABŞ-ın şimal-şərq
bölgesi sürətlə inkişaf etmişdi. Elmi texniki inqilab dövründə isə sənayenin mineral xammal bazalarına belə bağlanması nəzərə çarpacaq dərəcədə zəifləyib. Niyə görə? Sənayedə xammal sərfinin azaldılması ilə həmçinin süni xammaldan getdikcə çox istifadə edilməsi az yanacaq işlədən atom elektrik stansiyalarının inkişafı ilə izah olunur. İlk növbədə biz deyəcəyik ki, ən yeni elm tutumlu sahələrinə aiddir. Həm də inkişaf etmiş ölkələrdə ucuz idxal xammala səmtləşməsi bu ölkələrin bir çox kömür və dəmir filizi bölgələrinin tənəzzülünə səbəb olur. Elmi texniki inqilab dövründə məhz yerli xammal resurslarına malik olmayan bir çox ölkə və bölgələr daha dinamik inkişaf edirlər. Dolayısıyla söhbət kimdən gedir? Belə ki, Yaponiya, həmçinin biz deyəcəyik İtaliya, həmçinin biz deyəcəyik, baxın bu hissədə Singapuru, Koreya Respublikasının adını çəkə bilərik və başqalara aid etmək olar. Digər ölkələrdə sənayenin ağırlıq mərkəzi yerini xammal və yanacaq bazalarından yeni bölgələrə dəyişib. Məsələn, Amerika Birləşmiş Ştatlarının şimal şərqindən dəyişib Kaliforniya ştatına, bilirsiniz, Sansan megalopolisinə. Almaniyanın özündə Rur və Saar hövzələr, kömür hövzələrindən ölkənin cənubuna, Göy Banan adlandırılan Qara İngiltərə və Rainbow megalopolislərə. Eyni zamanda biz deyəcəyik ki, İngiltərənin Midland kömür hövzəsindən ölkənin cənub şərq bölgəsinə, yəni baxın London ətrafına və bu bölgələrdə sənayenin ən müasir sahələri formalaşır. Elm tutumlu sahələr inkişaf elətdirilir. Köhnə hövzə və yataq ehtiyatlarının tükənməsi ilə əlaqədar hasilat sənayesi bu tipli ölkələrdə yeni mənimsənilmə imkanları olan ekstremal dediyimiz, əvvəllər istifadə olunmayan bölgələrə istiqamətlənir. Deyəcək, müəllim, necə ola bilər bu? Axı, dedik, eti dövründə müasir texnologiya istehsal olunur. Müasir texnologiya hesabına da daha çox gedəcək harda? Amerika Birləşmiş Ştatlarının Alyaska ştatında, Kanadanın şimal hissələrində və qərbində, Avstraliyanın şimal və mərkəzi belə deyək, hissələrində, Rusiyanın və Skandinaviya ölkələrinin şimal hissələrində, yəni daimi donuşluq zonalarında dünya okeanının belə deyək, qitə suları aid olacaq ki, bura artıq mənimsənilir yeni xammal mənbələri kimi. İnkişaf etməkdə olan ölkələrdə isə mineral resurslar nəinki mühüm sənayeləşdirmə amili, həm də təsərrüfatın yerləşdirilməsi həlledici təsir göstərən amildir və inkişaf etməkdə olan ölkələrin əksəriyyəti asılı xarakterlidir, xammaldan asılı xarakterlidir. Nəqliyyat amili, yəni etin təsərrüfatının yerləşdirilməsi nəqliyyat amilinin təsirinə baxaq. Nəqliyyat inqilabı, elektron ötürücü xətlər, boru kəmərləri, super tankerlər daşıma xərclərini azaldırmış və uzaq məsafələrə yük daşınmasına iqtisadi cəhətdən bəraət qazandırmışdır. Məsələn, belə bir misal çəksək, Avstraliya, Cənubi Afrika Respublikası və Braziliya. Braziliyadan Qərbi Avropa ölkələrinə, Yaponiyaya daşınan dəmir filizini, Şimali Afrikadan boru kəməri vasitəsilə Qərbi Avropaya daşınan təbii qazı, biz Əlcəzairdən İspaniya, İtaliya və Fransa istiqamətli deyə bilərik bu kəmərləri göstərmək olar. Rus coğrafiyaşünası, belə deyək ki, Pavşişevskinin məcazi ifadəsinə görə nəqliyyatın təkmilləşdirilməsi istehsalı xammal yanacağa səmtləşdirilmənin ağır zəncirlərindən azaldı. Yəni, artıq xammal mənbələrində yerləşdirilmənin təsiri azaldı. Və indi ölkə daxilində yanacaq və xammalın az olması iri emalizi sənayenin inkişafına mane ola bilmir. Siz bilirsiniz ki, müasir dövrdə ixtisaslaşmış ənri müəssisələr məhsullarını uzaq məsafələrə daşımaq mümkündür. Əmək resurslarından biz danışacağıq. Əmək resursları amilinə gəlincə, bu amil təsərrüfatın yerləşdirilməsinə həmişə təsir edib. Əvvəllər istehsalın yerləşdirilməsində əhalinin sayı əsas rol oynayır. İndi hər bir inkişaf etmiş ölkəyə sadəcə olaraq əmək resursları yox, əmək resursu, müasir texnikanı da idarə edə bilən yüksək ixtisaslı adamlar lazımdır. Bununla yanaşı elmi texniki inqilab dövründə ucuz əmək qüvvəsinə, o cümlədən də qadın əməyinə səmtləşmə öz əhəmiyyətini saxlayır. Qadın əməyindən elmi texniki tərəqqini müəyyən edən bəzi sahələrdə, məsələn, radio elektronika, xüsusilə də konveyer sistemində geniş istifadə olunur. Dolayısıyla bir tərəfdən qərb ölkələrinin sənaye sahələri və qeyri-istehsal dairəsi başqa ölkələrdən ucuz işçi qüvvəsini cəlb edir. Digər tərəfdən isə emal edici sənayenin müasir sahələrinin üçüncü dünya ölkələrində yerləşdirilməsi daha faydalı olur.
Yani maya değer ucuz başı gelir. Mesela bayağı dedim Çin'de yerleştirilir. Tüm bunlar istehsalın yerleştirilmesinde emek amilinin təsirini deyilir, gözlendirir. Yoldaşlar, növbəti biz hissedə nümunə deyəcəyik. Hindistan'da mesela biz deyəcəyik ki, yarım ixtisaslı fəhlə 8 saatlik günü üçün təxminən 1,2 dolar aldığı halda Amerika Birleşmiş Ştatlarında həmin iş günü üçün fəhlə 56 dollara əmək haqqı olur. Ona görə də ABŞ'ın müəssisələri belə deyim, zavodlarını Amerika'da tikməkdənsə Hindistan'da tikməyə daha məqsədə uyğun hesab edirlər. Ərazi təmərküzləşməsi amilinə nəzər yetirək. Yoldaşlar, ərazi təmərküzləşməsi amilindən başlıca səbəblərdən biri nədən ibarət? Elmi texniki inqilab dövrü üçün istehsalın və əhalinin məhdud ərazidə toplanması səciyyəvidir. Yoldaşlar, mövzunu davam edərik. Bir dəqiqə qalıb. Təkrar zəhmət olmasa qoşulun. Ərazi təmərküzləşməsi amili ilə davam edək.